Şuşanın icra başçısı Bayram Səfərova Amerika Birləşmiş Ştatları istehsalı olan Lincoln MKS modeli avtomobildə gəzməyindən danışıb. İcra başçısı Bayram Səfərov bildirib ki, sözgedən model avtomobildən dünyada çox istehsal edilib. Məgər Bayram Səfərov elə maşında gəzə bilməz? Axı mənim yanımda Trump kimdir? Bayram Səfərov elə Bayram Səfərovdur. O maşından təkcə Trumpda yoxdur ki. Xatırladaq ki, Şuşanın icra başçısı Bayram Səfərova Amerika Birləşmiş Ştatları istehsalı olan dəbdəbəli Lincoln MKS model avtomobil verilib. Hazırda sözgedən avtomobilə 58AA001 dövlət nömrə nişanı taxılıb. Avtomobilin bazar qiyməti 50-60 min ABŞ dolları təşkil edir. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsini icra edən Rövşən Məmmədov təmizləmə əməliyyatına başlayıb. Rövşən Məmmədov ilk olaraq maliyyə sisteminin şəffaflaşdırılmasına diqqət yönəldib. Bu səbəbdən Qapalı Səhmdar Cəmiyyətinin maliyyə idarəsinin rəisi Şahrıza Əliyev və müavinləri vəzifəsindən azad olunub. Onların vəzifədə olduğu müddətdə həyata keçirdikləri bütün maliyyə əməliyyatları ilə bağlı auditə başlanılıb. Televiziyanın maliyyə idarəsinə də yeni rəhbər təyin olunub. Qeyd edək ki, Şahrıza Əliyev Arif Alşanovu ən yaxın şəxslərdən biri idi. Kadr islahatına daxil olan digər məsələ Xəbərlər İnformasiya Studiyası ilə bağlıdır. Bu studiyada çalışan və indiyə də yadları çoxsaylı neqativ məsələlərdə hallanan bəzi əməkdaşlar da artıq işdən azad olunublar. Avropa Parlamentinin Cənubi Qafqazla əməkdaşlıq üzrə nümayəndə heyətinin rəhbəri Sacad Kərim Azərbaycanın istintaq orqanları tərəfindən Mehman Hüseynov barəsindəki cinayət işinin icraatına xitam verilməsi haqqında qərarı alqışlayıb. Bu barədə Sacad Kərimin bəyanatında deyilir. Nümayəndə heyətinin rəhbəri olaraq bu müsbət addımı alqışlayıram və Mehman Hüseynovun azad edilməsini səbirsizliklə gözləyirəm deyə o bildirib. Qusarda vəzifəli şəxs barəsində cinayət işi başlanılıb. Dövlət Sosial Müdafiə Fondunun Qusar rayon şöbəsinin sektor müdiri Pənahov Bəyəli Minhacoğlu Cinayət Məcəlləsinin 313 vəzifə saxtakarlığı maddəsi ilə ittiham olunur. Onun barəsində aparılan ibtidai istintaq başa çatıb. Barəsində toplanan cinayət işinin materialları baxılması üçün Qusar rayon məhkəməsinə göndərilib. Həmin cinayət işində Bəyəli Pənahovla birlikdə Yaşar Bədəlov da təqsirləndirilən şəxs qismində cəlb olunub. Cinayət işi hakim Rafiq Kazımovun icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı yaxın günlərdə məlum olacaq. Mərkəzi İcra Hakimiyyəti orqanları rəhbərlərinin şəhər və rayonlarda vətəndaşların qəbul cədvəlinə uyğun olaraq Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General Leytinantı Səfər Mehdiyev yanvarın 26-sında saat 11:00-da Şirvan şəhərindəki gənclər evində bu bölgədən olan vətəndaşları qəbul edəcək. Komitənin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsindən verilən məlumata görə, qəbul zamanı bölgədə yerləşən Şirvan şəhərinin, Sabirabad, Saatlı, İmişli, Beyləqan rayonlarının sakinlərinin, eləcə də bu bölgədə məskunlaşan məcburi köçkünlərin yalnız gömrük məsələləri ilə bağlı müraciətlər dinlənəcək. Qəbulda iştirak etmək istəyən vətəndaşlar 195 çağrı mərkəzi, Dövlət Gömrük Komitəsi, Cənub Ərazi Baş Gömrük İdarəsi, Şirvan Gömrük Postu ilə əlaqə saxlayıb qəbula yazıla bilərlər. Yanvarın 22-sində saat 7 radələrində Sumqayıt şəhərinin Hacı Zeynalabidin Tağıyev qəsəbəsi ərazisində ölümlə nəticələnən yol qəzası baş verib. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Şəhər sakini Ramin Hüseynov idarə etdiyi İsuzu markalı 26 saylı xətt avtobusu ilə yolu keçən qəsəbə sakini Tamella Əlverdiyevanı vurub və nəticədə piyada hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.